Uşaqlar, bu gün verb, yəni fel bəhsinə başlayırıq. Kanalı abunə olun və zəng işarəsinə basın ki, təzə çıxan dərslərdən dərhal xəbəriniz olsun. Feillər əsas olaraq 3 qrupa bölünür. Birincisi əsas feillərdir. Sonra modal feillər, sonra isə köməkçi feillər gəlir. Əsas feillər müstəqil işlənir hərəkət mənası daşıyır və müxtəlif zamanlarda işlənir. Müstəqil işlənir o deməkdir ki, onların yanında başqa feilin gəlməyinə, yəni hər zaman ehtiyac olmur. Onlar istənilən vaxt müstəqil işlənə bilərlər. Hərəkət mənası daşıyır o deməkdir ki, yəni qaçmaq, yərmək və digər, yəni bu hərəkət mənası daşıyan feillərdir. Bunlar əsas feillərdir yəni cümlələrin xəbəri olur, müxtəlif zamanlarda işlənir, yəni ki, müxtəlif zaman şəkilçiləri qəbul edir. Məsələn, write, go, jump, sleep. Buna görə də qaydalı və qaydasız olur. Yəni zamana düşmə baxımından qaydalı və qaydasız olur. Qaydalı feillər keçmiş və bitmiş zamanlarda id şəkilçisi qəbul edir. Məsələn, jump keçmişdə jumped, yenə yəni jumped, bitmişdə də jumped olur. Qaydasız feillər isə fərqli formalara düşür. Onları cədvəldən əzbərləmək lazımdır. Qaydasız feillərin, məsələn, sleep feili keçmişdə olur slept, bitmişdə də olur slept. Ona ed qoşmaq olmaz. Yəni onlar müxtəlif formalarda düzəlir, bəzən olduğu kimi də qala bilər. Onları sadəcə cədvəldən əzbərləmək lazımdır. Birazdan o cədvəllərə keçərik. Əsas feillər həmişə mübtədadan sonra gəlir. Yəni ki, xəbər rolunda çıxış edən mübtədadan sonra onlara əvələ keçirmək olmaz. Yəni məsələn, sual cümləsi quruqsa, əsas felə mübtədadan əvələ qətiyin keçirmək olmaz. Onlar not qəbul edə bilməz. Məsələn, dedi ki, sualda əvələ keçmir, inkarda isə birbaşa əsas felə not qoşma olmaz. Məsələn, jump not, yəni bu, bu fellərin inkarı özünə not qoşmaqla düzələ bilməz. Köməkçi gələndə not qoşula bilər. İndi keçək qaydasız fellərə baxaq. Baxın, burada feillərin birinci sırası gəlirsə, deməli o məsdər formasıdır. Yəni ki, indiki zamanın sadə formasıdır. Ortadakı sıra keçmiş zaman formasıdır. 3-cü sıra isə elə bəzən 3-cü sıra formasıdır deyib və ya bitmiş forma deyə bilərik və ya participle to da deyə bilərik. Yəni bitmiş zamanlar düzəldəndə 3-cü formadan istifadə edir. Keçmiş zamanı düzəldəndə 2-ci, yəni ortadakı formadan istifadə edir. Videonu dayandırıb dayandırıb hamısını təkrar eləyə bilərsiniz. Yəni bu da tərcüməsi var. Davam edirəm modal fellərə. Modal fellər müstəqil işlənmir. Yəni ki, onlar özlərindən sonra əsas fel tələb edir, tək başına işləna bilməz. Onlar əsas fellərin yanında gəlir və məna çaları daşıyır. Məsələn, can read. Read desə oxumaq, amma can read oxuma bacaram və ya cannot read oxuma bacarmıram. Yəni ki, oxumağın, oxumaq felinə münasibət bildirdi ki, müsbətli yoxsa mənfidir. Yəni bu mənə çalara bu deməkdir və münasibət bildirir, yəni münasibətimizi bildiririk ki, nəsə alınır yoxsa alamır. Məsələn, can, must, may, should və digər modal felər var. Bəzi modal felər tuqsuz işlənir özündən sonra, bəziləri isə tu ilə işlənir özlərsindən sonra. Modal felər sualda əvlə keçir, inkarda not qəbul edir. Yəni onlar əsas fel deyil də, onlar da bir növ əsas felin köməkçisi kimi çıxış edir. Yəni nə gördü sualda məsələn can may must buları mübtəddən əvələ keçirə bilər inkarda isə can not must not may not yəni not qoşa bilərik Ə köməkçi feillər müstəqil işlənmir. Təbii ki, onlar da köməkçidirsə, heç bir müstəqil məna daşıya bilməz. Onlar əsas feillərin yanında gəlir. Yəni mütləq özündən sonra əsas feili tələb edir və ən çox sual və inkarda cümlələrin düzəlməsi üçün işlər. Məsələn, biz nəqli cümləni suala çevirməliyiksə, orada köməkçi kömək gəlir və inkarə çevirmək istəyirsənsə, notu qoşmaq istəyirsə köməkçi gəlir, nota qoşulur. Məsələn, hansı köməkçilər var? Do, does, did Be failin formaları am is are was were shall will should would have has had bunların hamısı köməkçilərdir Sual cümləsində köməkçi fellər əvələ keçir, inkarda isə könəçi fellər not qəbul edir. İndi biz hardan biləcəyik hansı cümləyə hansı köməkçi lazımdır? Əgər cümlədə, yəni bizim nəqli cümləmizdə əsas fel varsa, onun sualı və inkarı do does, did ilə düzəlir. Məsələn, you watch a film. Watch izləmək də əsas felimiz var. Bunun sualı do did ilə olur da watches-də formadadır deyə do gəlir. Do you watch a film? İnkardə isə you don't watch a film. Əgər watches, aso, so I don't does gələr də və s-ni öz üzərinə götürür. Does she watch a film? Görürsünüz? Does gələndən sonra feldəki s itir, çünki keçib dasan. Və feil keçmişdəsə idi varsa onda did gəlir və feildəki idi gəlir didin üzərinə. Yəni ki do, does və diddən sonra gələn əsas feil görə heç bir şəkilçi qəbul etməsin. Sadə formada olmalıdır. Amma əgər cümlədə əsas fel yoxdursa, onun sualı və inkarı am is, a was, were, yəni ki, du da z ilə düzəlmir də, başqaları ilə düzəlmir. Məsələn, you are happy. Sən xoşbəxtsən. Burada görürük ki, əsas fel yoxdur, sadəcə to be felin forması var, yəni başqa hərəkət bildirən fel yoxdur. Ona görə də biz elə tubin özündən istifadə edirik. Yəni belə cümlələrə do does dedin gəlməyə ehtiyacı yoxdur. Yəni ancaq ki əsas fel olanda do, does deyilir. İndi keçək testlərimizi eləyək. yazdığınız cavablarda yoxlayın keçə izahlara. Bir də irregular axtarırıq. A variantında asked regular də osiyaha da yoxdur. B variantında hamısı irregulardır. Win won won teach taught taught still stole stolen caught caught. B variantında played regular də də ah uh, demə hansı da clean. E variantında isə promise regulardır. C-də irregular axtarırıq. Gərək o siyahıda olmayan uşaq A-dan damaged çıxır, B-dən heç biri çıxmır, hamısı irregulardır. C-də stop, D-də hansıdır? Uşaqlar, mən deyəsəm dedim B götür, amma B-də kill oldu. Regular da o da gedir, C-də stop gedir, D-də həmisi irregulardı. fly flew flown, lead led led, showd uh, shown, tear tore torn olur. D variantı, C e variantında isə cycle regulardı. Üçə baxırıq. Irregular A variantında married qaydaladı, B-də offered qaydaladı, e, C-də stopped qaydaladı. D-də studied gedir. E variantı qalır. B was verb-in cut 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 oldu kimi qalır. Catch cut cut by bolt bolt olur. 4-də indi qaydalıq tətbiq etsək, qaydasızlarçı A variantında ə, dig qaydasızdır. B-də put qaydasızdır. C-də have elə hamısı qaydasızdır. D-də teach qaydasızdır, amma y e variantı hamısı qaydalıdır. Bunlara ə, keçmişdə, bitmişdə id qoşulur. 5-də regular axtarığı yenə qaydasızlar çıxırıq. A-dan uh, dressed, washed, watched həm düzgündür, A-nı götürürük qaydalı kimi. B-də sent qaydasız, C-də cut qaydasız, D-də show, E-də isə have, eat bunlar qaydasızdır. 6-da qaydaları axtarıqsa qaydasızlar çıxır. A-da deməli cost gedir, B-də read gedir, C-də now gedir, D-də heç biri getmir. E variantında uh, build getdir. D-dəki hamsa consider red dust that increase that close et yəni hamsa itəcə bilər. 7-də qaydasızlara axtarıq. A-da blow blue, right road, clean clean. Bu qaydalıdır. B-də uh, rained qaydalıdır. C-də finished qaydalıdır. D-də sing sang show shone shut shot hang kong D variantı irregulardır. E variantı isə united bu qaydalıdır. 8-də regular qaydalı axtararsa qaydalar çıxaq. A variantında heç biri çıxa bilmir. B-də made gedir, made olur. C-də cut gedir, D-də draw, E variantında isə eat gedir. Hansı qaldı bizdə? I uh, still yet, study yet, asket, play yet. Hamsi idi olur. 9'da da gaydasızlarca götür. Open net qaydalıdır. torn, sing sold, put put, drink drank. Demele B variantı irregulardır. C-də um, men dead qaydalıdır. kneeled qaydalıdır. Welcome da qaydalıdı. Sorry, ne olur. Y variantında greet greeted qaydaladı. 10-cu da irregularlar qaydasız axtarıq. A variantında wake woke, swim swam, run ran, raise amma qaydaladı. B-də rise rose, hide hid, lose lost, understand understood. B variantı hamısı qaydasızdır. C-də walked gedir, they them study ed gedir, he display ed gedir. 11-də irregular axtar Finish şət qaydalıdır. B qaydasızdır. İkinci götürürük. Take to color götürürük. Play yet götürmürük. Give give götürür. Cavab olur 2 3 5. 12-də qayda axtarırıq. Buy boat olur bunu çıxdı. Want wanted götürürük. Right road çıxdı. Watch watch it götürürük. Ask ask it götürürük və cavab olur 2 4 5, yəni C variantı. Yox, 2 4 5 digər variantdadır. Yəni D-də idi. 13-ə baxırıq, qaydalı axtarırıq. Walked, asked, whatə olur? 2 4. 14-də qaydasızlar. Freeze, froze, forgive, forgave, və cavabları 3 4. Yəni bunları tapmaq üçün sadəcə o siyahını əzbərləyirəm. O siyahıda varsa qaydasızdır, siyahıda yoxdursa qaydalıdır. Birdən düşünərsiniz ki, müəllim nə tez deyib gedir, bizim heç bir şey yaddımızda qalmadı, başa düşmədik. On sadəcə əzbərləmək lazımdır. Əzbərləyəndə artıq asan tapılır. Burada başqa izah yolu yoxdur. 15-ə baxırıq, düzgün cümlə. Baxırıq ki, A variantında six altıdan ədəd isə chair cümləlməli idi. Bu getdi. B variantında table təkdədirsə r olmaz onun yanında. D variantına baxırıq. There is a table and six chair. Görürsüz? Six-dən sonra chair cəmlenməyib də, isfətə. D variantında chairs cəm gəlib də is ilə düz gəlmir. E variantında table təkdir, is ilə gəlibdir. O biri tərəfdə də six-ə görə chairs cəmlenibdir. Deməli E variantı düzdür. 16-ya baxırıq. A variantında sofa tekdə də ar ola bilməz. B-də sofa tekdə çahan article-lı, a an article-lı olmalı da axı. C-yə baxaq. There is a sofa. Deməli near the television, C variantı düzdür. D-dəm Art gəlbisə ondu deməcəm də sofa cəmdə dil deyil, də səhvdir. E variantı də ümumiyyətlə islan r yoxdur bu yarımçıq cümlədir. 17-yə baxırıq. We went shopping and a new pair of jeans. Getdik alış-verişə və aldıq jeans. Went görürük ki, keçmişdədir. Deməli, almağımız da keçmişdədir. Buy felinin keçmişi bought olur və cavab olur B variantı. 18-də we were really surprised when we the game. We were. Verjuları cube be felinin keçmişidir. Ona görə də bizim deyək çox surprised təəccübləndik biz qalib gələndə. Deməli keçmişdə qalib gəlmişik ki, tərcibimiz də keçmişdədir. Win felinin keçmişi də olur won və cavab olur B variantı. 19-a baxırıq. As soon as we left home, the telephone nəsə. Evdən çıxan kimi telefon zəng getmə. Left keçmişdədir. Evdən çıxmağımız keçmişdə olubsa, deməli telefon zəngi də keçmişdədir və ringing keçmişdə, rəng olur. Yəni B variantı. Üçüncü rinc qaydasız feldə ona idi qoşulmaq olmaz, qoşmaq olmaz, o sizi aldatmasın. 20-də düzgün variantı axtar. Görə hansı fel düzgün find, found, found olmalıdı. Üçüncüdə idi olmaz. B-də sign, gərtulun. Bu sign də bu imzalamaqdır. Bu mahnı oxumaq deyil. Mahnı oxumaq sing yazılır. Sign isə signet, signet edən olmalıdı. D-də sing, so sought olmalı idi. Sonra dedi ümumiyyətlə drip demə qaydalı feldi. Heç drop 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 ümumiyyətlə damcıdır və yerə salmaqdır. Ona aidiyyəti yoxdur bu iki sözün. Amma sink suda batmaqdır. Sənk, sank sankdır düzgün formada keçmişdir. Ona görə də cavab E variantıdır.